Davam edirik. Dövlət avtomobil nəqliyyatı xidməti gücləndirilmiş iş rejiminə keçib. Yeni dərsinin başlanması ilə əlaqədar olaraq həm Bakıdan regionlara, həm də regionlardan paytaxta axının çox olacağı nəzərə alınıb və avtobusların sayının artırılmasına qərar verilib. Bakı Beynəlxalq Avtovağzal kompleksindən regionlarımıza müxtəlif istiqamətlərə 72 istiqamət üzrə 643 avtobus xidmət göstərirdisə, bu avtobusların sayı həm paytaxtdan gedən avtobusların sayı, həm də paytaxtda regionlardan gələn avtobusların sayı artırılacaq 2 dəfəyə yaxın. Sərnişinlərimiz rahat şəkildə biletlərini alıb səfərlərini təmin edə bilərlər. Xüsusilə vurğulayım ki, daha çox Gəncədən, Şirvan şəhərindən, Lənkərandan, Şəkidən, Zaqataladan, Qaxdan, Qubadan paytaxta sərnişin axınının olacağı ehtimal olunur. Heç bir avtovağzalımızda və eyni zamanda Bakı Beynəlxalq Avtovağzal kompleksində də sərnişinlərdən COVID-19-a dair vaksinasiyadan keçilməsi ilə bağlı təsdiq edici sənəd, yəni pasport tələb edilmir. Yol hərəkət